bu stenti çəkməyə başlamaq üçün ilk öncə özümüzdən buna bir ölçü təyin etməliyik. Demək, stentin iki tərəfi bağlıdır, iki tərəfi açıqdır. Məsələn, təxmini götürək 5 metr, buranı götürək haradasa 2.5-2.5 nəsə eləyəməz, 2 metr yarım beləsi olsun, 2 metr yarım beləsi olsun. Biraz ölçü ilə işləyək ki, əlimiz öyrərsə. Bir boks götürəm, birinci döşəmə hissəsini çəkirəm. Demə, 2500 mm-in 2500 mm-ə qalınlığını da verirəm 5 cm. Sonra bunun bu divarını çəkmək üçün götürürük line-ı, yenə 2D ilə çəkəcəm. Snap toggle aktiv edib bu nöqtədən bura, bir də bura. Xətti çəkdikdən sonra nə demişdik bunu qalınlıq vermək üçün? Modify seçib, gəlin snap-ı da söndürək. Spline seçib. Aşağıda outline dəyərini artırmaqla, bax, dəyəri artıram çölə, içə. Bizə lazımdır içə versin. Ona görə də yazacaq buna. Demək, minus 5 sant qalınlıq verir və yaxud 8 edir. Yəni, 80 mm. Haradan elədik? Bizdə demək, spline aktiv olanda bu aktivləşir. Sonra hündürlük vermək üçün nə edirik? Harca bir hündürlüyünü verək, məsələn, 2 metr yarımda hündürlük verir. Extrude. Modify listədən E hərfi vurursunuz, extrude yazırsınız. 2 metr yarım. Bu da bunun hündürlüyü. Sonra nə var burada? Bu qarşı hissəsi oval şəklindədir. Nə edəcək? Yenə 2D ilə xətt götürürəm. Buradan, bura, bura. Bu xətti yuxarıya gətirirəm ki, sinəpi söndürüb sonra. Qoyuram bura. Təxmin bura var. Sonra fikir verin, bunun bu hissəsi oval olmalıdır. Modify seçib, nöqtədən söhbət gedirsə, nöqtə üzərində nəsə iş görəcəksə, hökmən burada vertex seçib. Yox, xətti daxilə, xaricə, kopyalama, xəttdən söhbət gedirsə, bütün hamısından spline seçirsiniz. Bizə hal-hazırda nöqtə lazım. Ona görə vertex seçib, bu hissəni seçib, burada gözə fillet var. Axıra qədərdim, bilmirəm. Baxaq, orada necədir? Yox, bu hissələrdən sonra qatlanır. Burada düz gəlir, sonra burada düz gəlir. Ona görə də biz də biraz bunu az verək. Məsələn, çantır yox, fillet. Məsələn, bu qədər. Belə olsun. Xəttə fikir verin. Burada xəttə sınmalar var. Xətti tam hamar vəziyyətə gətirmək üçün. Xəttin modifiyində burada var. Interpolation adaptive aktiv eləyəndə xətt görürsünüz tam hamarlaşır. Adaptive aktiv eləyəndə xətt tam hamar vəziyyətə düşür. Yenə spline seçib qalınlığı verirəm outline-la. Yazıram qalınlığı, məsələn, bunu da yazıq 5 cm içəriyə. Extrude. Hündürlüyünü verək 500. Bax, nə qədər olaraq? Az. 300. Bu tam yuxarısına qədərdir. Çölcəni söndürək. Bir də segmenti gizlədər. Tam görmək üçün. Aha. Bu hazır. Sonra aşağı hissədə həmin bu yuxarıdakı oval formasında bir stand, stall nəsə demək var. Neyindir? Topdan baxıb, topdan buradan baxırıq. Bir dənə düz buzaxılı çəkək. Buradan
Ya, bunun arxasına baxaq, şöyle arxası necə olar? Arxası bilmirəm, görsəm, ona görə düz uzaqlıqdan çəkməyək. Gəlin, arxını çəkək. Arxı götürürəm, bunun əyilməsindən, bunun əyilməsindən. Sonra bir də bax. Düz olmadı. Təkər götürək, buradan bura. Bu düz götürək. Olsun belə. Evet, düzəldəcək. Spline-a çeviririk. Çünki arkı seçirəm. Arkın nöqtələrini idarə etmək üçün. Gələ üstündə sağ düyməni vurub spline eləyəsiniz. Yaxud da ki, demişdik ki, buradan arkı seçib sağ düyməni convert etdim spline. İkisindən birini eləyə bilərsiniz. Vertex seçək bu nöqtəni tam bu xəttə görə uyğunlaşdıraq. Yaxşıdır. Spline seçdik. Verək buna da yenə də outline. Belə bir dənə table-dır. İçəriyə doğru. Belə. Baxın. Bu da biraz içəri hissədədir. Ona görə də topdan baxıb bunu biraz içəri aparırıq. Biraz. Varsa bu hissələri. Sonra ne indirik? Extrude. Bu görünüşlər baxaq daha yaxşı görsənsin. Belə bu köçdə bir table-imiz var. Bunun da əslində aşağı hissəsi kiçikdir. Yuxarı hissəsi biraz böyükdür. Onu necə eləyəcəksiniz? Birincini kiçildirik. Qoyduq bura. Rəngin verək seçilsin. Bəli, bundan bir dənə kopya. Bunu biraz scale-lə böyüdəcəm. Biraz kənara. Rəngin dəyişirik. Hündürünü veririk. Bunu da rəngin biraz açıqdan veririk. Bu da bunun teyp. Sonra bunlar birləşib axıra qədər. İki dənə turbayla. Gəlirəm buradan baxıram. Silindir seçib avtogrid. Bu nöqtəsindən çəkirəm aşağı. Onu biraz şölə çəkməli olacaq. Hindistan baxıb onu biz bir çəkəkdir. Əslində çölə olmalıdır. Şundan bərabər olsun. Nəyi çəkəcəyik? Demək. Bu istəyini seçib. Bunu seçimdən çıxartmaq üçün Shift-i tutub, daha doğrusu Ctrl-i tutub üstə vuracaq. Ctrl-i tutub üstə vuranda. Daha doğrusu Alt-i tutub üstə vuranda. Bu seçimdən çıxır. Bunu çəkdim buraya. O tam olaraq bunun üstündə otursun. Baxın. Onu da radiusunu biraz kiçildir. Fikir verirsiniz, hər görünüşdə baxıram. Bundan bir ədəd də kopya gətirəm bura. Birini də qoyduq bura. Bunları belə parıltılı vermək üçün, yəni tam metal kimi, nerjavika kimi. Demək, nə inirsiniz? Vri ilə işləyəndə onu verə bilərik. Biz hələ ki, max ilə verək. Boşxana seçirəm. Buradan tünt boz rəng verirəm. Göndərirəm bunlara. Bir də buna. Bax, burada spekulyar level var. Artırıram, parıldadır. Spekulyar level-in dəyəri var, parıltılığı
düşmə nöqtəsini dəyişir. Qalsın belə. Sonra nə var burada? Baxın, burada posterlər, yəni hər hansı bir yazılıb görürsünüz, poster yazılıb orada. Stenti hansı təşkilata aiddirsə, onu reklam vurulacaq ora və s. poster yeri qoyulur. Onu da biz boxla yerləşdirək. Boxu seçirik. Bu görünüşdə bura bir dənə poster. Bir poster bura vuracaq. Eynisini digər tərəfə vurmaq üçün, eynisini. Bəli, üst görünüşdən kopyalayıb çevirəcəm o tərəfə. Necə çevirəcəyik, baxaq. Demək, shift ilə kopyaladıq. Dönmə angle snap toggle aktiv etdik, rotate ilə döndərdik. 90 dərəcə. Gətirdik, qoyduq videoya. Burada posterlərə hər hansı bir şəkili göndərmək üçün V-Ray ilə göndərə bilərik və yaxud da ki, diffuzun default, maksimum default materiallanma bölməsi var, diffuz. Seçib buradan bitmap. Buradan da seçək, məsələn, bir tərəfə buraq bu şəkli. Digər tərəfə başqa poster gətirək. Məsələn, şəklin proporsiyasına görə bunları da dəyişə bilərik. Eyninin uzunluğu. Yaxşı, sonra burada nə qaldı? Bunun yuxarısında bir şüşə var. İki turba var. Onun üstündə şüşə var. Onu da eləmək üçün buradan götürdük ses tipindən bir ədəd kopya yuxarıya. Hündürlüyünü dəyişdik. Belə bunun üstündə verəcəyik şüşə. Şüşəni də hələ ki, maksimum defaultundan verəcəm. Demək, buradan bu rəngdə olsun, göndərdik. Şəffaflıq vermək üçün də opacity. Baxın, üstü şüşə kimi. Sonra nə qaldı burada? Bu yuxarı hissəsində, baxın, yazmaq üçün bu hissəni çəkəcəyik. Onu da necə edək? Mən bundan bir ədəd kopya qoyuram yuxarıya. Spline-a keçirəm. Daha doğrusu segmenti. Bunun bu hissələrini pozuram. Çox qalın daxı bu. Spline-la buna outline verirəm. Şöyle nazik. Verirəm extrude təkrar. Hündürüyüm bir az azalır. Gətirək qoyaq. Bu da bunun bu hissəsi. Bunu da rəngini ağa verək. Ya buradan verə bilərik, ya teksturadan. Yaxşı olar ki, material bölməsində verəsiniz. Bura yazı yazmaq üçün baxın, nə edəcək. Yazı da burada fikir verin, bunun üstünə əyilib. Əgər sizin hazır yazı varsa, şəkil formatındadırsa, tekstura kimi verə bilərsiniz. Məsələn, necə? 3D yazı deyilsə, materialı vurub götürəcəyik buradan, şəkil formatında olan istənilən yazını gətirə bilirik. Baxaq, burada yazı varmı? Tutaq ki, ya loqodur, ya məsələn, bir yazıdır, şəkil formatında yazılır. Məsələn, biz loqonu versək, tutaq ki. Yazını göndərdim, baxdım, ancaq görsəmdir. Demək, nə edəcək? UV map. Burada təkrarlanır. Təkrarlanmasın deyə tiling-ləri ləğv edirəm.
Məsələn, logo bu tərəfində. Belə qoya bilərik. Qaradır. Çünki burada ya, heç nə yoxdur. Renderdə qara görsənməyəcək. Biz artıq təkrarlanmaları ləğv elədik deyə ona görə. Ləğv eləməsəydik, bu cür təkrarlanacaq. Bu, adi bildiyimiz yazını JPEG formatında olan şəkili gətirdik. Ancaq yox, biz istəsək ki, yazını gətirək, 3D yazı yazaq. Onda nə edirik? Ləğv elədiyim şəkili. Burada demək var, Shapes bölməsində tekst var. Tekstdə yazırıq, məsələn, odlar yurdu. Elə kiçik olsun deyə bunu saxlayıram. Bunu yerləşdirəm bunun üzərinə. Həcmini, ölçüsünü, şriftin ölçüsünü kiçildirəm. Həcmi verirəm. İndi istəyirik ki, bunun üstündə əyilsin. Baxın, əyilməlidir o. Qabağa çıxıntısı var. Yadınızda adı bend keçmişdir. Bend seçib oxu dəyişəcək hansı oxa görə. Bunu eləyək 90. 0 eləyək. İqisə görə əyilməni təyin edirəm. Baxın. Demək, sadəcə iqisi seçdiyim. Direction 0 qaldı. Dərəcəni də bura uyğunlaşdırıq. Baxın, tam üstünə əyə biliriz. Bu yerdə qalan hissələr, bunlar aksesuarlardır ki, əlavə model kimi də qoyula bilər. Qalan hissəni də asandır. O istintimiz də bundan ibarətdir. Rənglərin də, burada nə rəngdir arxaq, o rəngləri də vura bilər. Ya teksturadan, ya buradan fərqli olur. Uşaqlar, çəkdiyimiz işi şəkil kimi yaddaşa vermək üçün nə edirik? Save as JPEG. JPEG-də JPEG olar mı, Maxda? Burada JPEG ola bilər, yox. Yox. JPEG kimi saxlamaq üçün nə iş görürük? Aysa. Render eləmək lazımdır ki, bu JPEG eləyə bilər, ya PNG eləyə bilər və s. Bu, məsələn, bunu burax üstdən baxıram, istəyirəm bunu render eləyəm. Render, render setupda demişdi ki, şəkilin ölçüsü var. Məsələn, burada seçirəm HD, keyfiyyətini artırıram və s. Sonra render eləyirəm, yəni default render. Yəni, heç bir işıqsız, kölgəsiz və s. Artıqca burada save eləyəndə JPEG, PNG var. Biraz da kiçildirəm. Zoomla. Təkrar rendirirəm. İndi gəlirəm buradan File, JPEG. Kamerasız edirəm də, kamerasız. İstəsəniz kamerada qoyub edə bilərsiniz. Mən sadəcə perspektiv görünüşdə istədiyim rakusa fırladıb default edirəm. Ancaq failin özünü max kimi saxlamaq istəyəndə fail save as. Artıq bu max kimi saxlananda biz nə edə bilirik? Açıb təkrarın üzərində işləyə bilirik.